Televiziya və radio işçilərinin peşə bayramı ilə əlaqədar möhtəşəm tədbir keçirildi. Öncə qeyd olundu ki, televiziya və radio insanların həyat tərzinin bir parçasına çevrilib. Bu baxımdan əlbəttə tamaşaçı və dinləyicilər obyektiv gerçəkliyi ilk növbədə sevdikləri, inandıqları, etibar etdikləri televiziya aparıcılarından və müxbirlərdən eşitməyi alışıblar. Aparıcının peşəkarlığı, etik davranış tərzi, aydın diksiyası, səlis nitqi və çatdırdığı informasiyaya münasibəti önəmli şərtdir. Aparıcılar bir ünvandan milyon ünvana qanad açan şərəfli peşə sahibləridir. Azərbaycan televiziya məkanında seçilən aparıcı və müxbirlərin mükafatlandırılması mərasimində bütün televiziya əməkdaşlarına pay düşdü. Tədbirdə ilin sevilən aparıcıları müəyyənləşdirildi. Dünya müstəqil teleradio şirkəti də təltif edilənlər sırasında oldu. Dünya televiziyasının sosial layihəsi olan Üz-Üzə və ictimai-siyasi proqram DTV Aktual verilişinin aparıcısı Könül Həbib qızı peşəkar televiziya fəaliyyəti ilə tamaşaçıların rəğbətini qazanmaq bacarığına görə ilin sevilən personası diplomuna layiq görüldü. Həmkarlarımızı təbrik edir, hər birinə uğurlar arzulayırıq.